Cənubi Muğan kanalı istismarı idarəsi tərəfindən növbəti suvarma mövsümündə xidməti ərazisində olan rayonların əkin sahələrini vaxtında suvarmaq üçün kanallarda lildən təmizləmə işləri həyata keçirilir. Bunun üçün bir neçə istiqamətdə texnikalar fəaliyyət göstərir. Bundan başqa cari ildə Təzə Cənubi Muğan, Köhnə Cənubi Muğan və Maşın qolu kanallarında lildən təmizlənmə işləri davam etdirilir. Hal-hazırda Maşın qolu kanalında biz təkrar lildən təmizləmə aparırıq. Səbəb isə odur ki, bu ilin iyun, iyul, sentyabr aylarında İran İstanbul Respublikası ərazisindən Balqasay vasitəsilə rayon ərazisində daxil olan sel sularının maneəsiz və fəsadsız axırılması məqsədi ilə sel sularının bir hissəsi Maşın qoluna verilmiş, təxminən 7-8 kub həcmində su Maşın qolu kanalına verilmiş. Buradan da Cəlilabad ərazisinə ötürülərək İncəçay vasitəsilə suyun maneəsiz axırılması təmin olunmuşdur. İdarə tərəfindən kanallar üzərində olan hidrotexniki qurğular və istismar yolları da təmir olunub. Bundan başqa yeni suvarma mövsümü üçün balansda olan nasos stansiyalara baxış keçirilərək təmir olunur və yenidən istismara verilir. Hazırda bu işler Maşın qolu nasos stansiyasında davam etdirilir. Nasos stansiyada təmir işləri gedir. Yaxın günlərdə təmir işlərini yekunlaşdırıb, mülkiyyətçilərin payızlıq əkin sahələrinə suyun verilməsini təmin edəcəyik. Qeyd edək ki, Cənubi Muğan Kanalı İstismarı İdarəsi Biləsuvar, Cəllabad, İmişli və Cəbrayıl rayonlarının 80.632 hektar əkin sahəsinin suvarılmasına xidmət edir.